Bir ayəyə də işarə eləyək, davam eləyək. Bismillahirrahmanirrahim. Qul lən yusibana illə mə kətəbəllahu lənə. Quran ayəsidir. Allah buyurur ki, müminin dili ilə. Peyğəmbərə Allah əmr eləyir, belədir. Bizim başımıza nə iş gələcəksə, hamısı nədir? Allahın bizi üçün yazdığıdır. Yəni, qəza və qədər. Yəni, insanın həyatı nəyin üstündə qurulur? Qəza və qədər. İndi qəza və qədərin məcburisi, qeyri-məcburisi, onlar başqa mövzudur. Allah bizim vəlimizdir. Və alallah fəlyətəvəkkəlil müminun. Allahın mömin bəndələri Allaha nə etməlidir? Təvəkkül etməlidir. Təvəkkülü necə etməlidir? Dillə? Yox. Acizliyi izhar eləyəcəksən, sonra güvənəcəksən. Acizlik izhar eləmədən mən Allaha güvənlə bu iş belə olacaq, olmayacaq. Sən gərək, məsələn, gecəni yatmamalısan, dərsini hazırlamalısan və deməlisən ki, mən Allaha güvənirəm ki, imtahandan keçəcəm. Bax, bu oldu təvəkkül. Sənin müqəddimatı elədin. Məsələn, oxudun, çalışdın, əzbərlədin, yazdın, pozdun. İmtahandan keç, özünə o hökmü çıxarda bilərsən? Yox. Deməli, bura qədər sən gördüyün işlər acizliyin nədir? İzharıdır. Onu elə, sonra neynə? Allaha təvəkkül elə. Deməli, mömin bəndələr Allaha təvəkkül eləyir. Ayə nə deyir? İnsanın başına nə gələcəksə hamısı kimdəndir? Allahdan. Deməli, diqqət eləyin. Tövbə surəsindədir. Deyərəm sonra. Deməli, insanın başına nə gələcəksə Allahın yazısındandır və insan da Allaha təvəkkül etməlidir. Yəni, Allah bunu yazıbsa sənin üçün, o yazıya etiraz eləmək təvəkküldəndir ya yox? Təvəkküldən deyil. Deməli, əgər gör ayə nədir? Mömin bəndələr təvəkkül eləyə bilir. Allahın qəza və qədərinə çoxları etiraz eləyir ya yox? Eləyir. Xəstə etiraz eləyir, etiraz eləmir, eləyir ki, niyə mən? Mən kimə nə eləmişdim? Heç kimlə işim yoxdur. Və yaxud, məsələn, bir müşkülə düşən adam işdən qovulub və yaxud nəsə, niyə mən? Axı, mən bütün işləri yaxşı eləyirdim, başqası belə. Bunlar hamısı etirazın növləridir. Etirazın növləridir. Etiraz eləyir və deməli, bu adam mömin bəndə deyil, Allaha iman gətirməyib. Qəza və qədər odur ki, yaxşı da, pis də hamısı nədir? Allah tərəfindən insana gəlir. İndi yaxşı pisin özü, onun müqəddiməsi, o özü də başqa bir mövzudur. Peyğəmbərimizə salavat göndərək. Deməli, Allahla ən güclü bağlantı üçün birinci təvəkkül lazımdır. Təvəkkül bu qədər yetər. İndi İmam Hüseyin əleyhissalamın dilindən təvəkkül kəlməsini sizə çatdırım. İmam buyurur ki, və ətəvəkkəlu aleykə kafiyən. Deməli, Şeyx Tusinin Misbahül Mütəhəccidində gəlir bu kəlam. İmam buyurur ki, Ya Rəbb, səni hər şeydə kifayət bilib sənə təvəkkül eləyirəm. İndi axı, mən bayaq dedim axı, təvəkkül üçün nə lazımdır birinci? Zəlilliyi, acizliyi izhar eləmək. Hardadır? O duasındadır imamın. Yəni, neyi çatdırmaq istəyirəm? Ən uca, ən zirvədə olan bağlantı Əhl-i Beytin olub Allahla. Şərt də budur. Birinci təvəkkül. Deməli, imam dili ilə təvəkkülün neyniyib? Deyib. İkinci, deməli, deyilir ona ər-rıda. İkinci atılacaq addım razılıqdır. Deməli, Yenə özümüzdən misalı götürürəm. Başımıza gələn hadisələr. Biraz acısın götürək də. Problemlər, narahatçılıqlar. Biz onu ilə razıyıq ya yox? Razı deyilik. Düz deyək də, razı deyilik. Allah ölənlərə rəhmət eləsin. Salavat göndərək. Allahümme 50 il, 60 il ömür sürürəm və başıma gələn çətinliklərin heç birindən razı deyirəm. Və nəticədə də nə istəyirəm? Cənnət, uca məqam, Peyğəmbərlə bir yerdə olum ha. Əhl-i beyt hardadırsa, mən də olan yanında olum. Ha, qardaş, sən ömründə bir dəfə razı qalmamısan qəza və qədərdən. Atam ölüb, narazı. Anam ölüb, gənc öldü. Qardaşım ölüb, balaları qaldı. Heç birində razı qalmıram. Yəni bir çətinlik yoxdur ki, Allah məni imtahana çəksin, deyim ki, ya Rəbb, şükür sənə. Məsələn, İmam Hüseyin əleyhissalam meydanda körpə uşağını oxla vururlar, oxla uşaq vururlar, üsyan eləmir. Ki, uşağımı vurdular, bunun anası nə deyəcək? Və yaxud bunun gələcəyi vardı, bunun filanı vardı. İmam Cəfər Sadiq əleyhissalamla hədis var, deyir, imam o qanı səmaya səpir və bir qətrə belə yerə düşmür. O qeyd elədimi, hər bir əməli Allah yanında qoyanda o qalır. Deməli, imam körpə uşağı üçün belə nədir? Üsyan eləmədi, şükür elədi. Allahın qəza və qədərinə qarşı çıxmadı. Deməli, biz özümüzü Əhl-i Beyt tərəfdarı sayırıq, şiyə sayırıq, Peyğəmbər davamçısı sayırıq, Peyğəmbərin şiyəsiyik biz. Amma tam onlar dediyi kimi həyatımızı yaşamırıq. Bir çətinliyə belə razılığımızı bildirməmişik. Bunu etiraf eləyək. Əzizimiz dünyasını dəyişir, narazıyıq. Bir problemlə qarşı-qarşıya gəlirik, narazıyıq. Bəs qəza və qədərə nə vaxt razı olacaqsan? Axı, qəza və qədərə iman Quran əsaslarından daxil. Deməli, müsəlman kütləsinin imanında da problem var. Çünki qəza və qədərə təslim olmur. Heç kim, mən kimə neynəmişəm ki, niyə mən? Filan kəs filan qədər problemlər eləyir, günahlar eləyir, niyə onun başına gəlmir, mənim başıma gəldi? Bu nə iş idi? Deməli, Allahla bağlantının ikinci şərti budur ki, şəxs qəza və qədərdən razı qalmalıdır. İstər nimət vaxtı, istər niqmət vaxtı. Ni'mətun, niqmətun bu cürlə elə bir götürülür. Ni'mə sağlamlıq, niqmə xəstəlik. Ni'mə məsələn atanın, ananın yanında olmaq. Niqmə ata-ananı itirmək. Əgər bu tərəzi oynayanda sənin halın dəyişdisə, deməli sən nədir? Mömin deyilsən. Sən təvəkkül əhlindən deyilsən. Sənin qəza və qədərə imanında nə var? Problem var. Amma Əhl-i Beytə baxanda və Peyğəmbərimizin Muhammed sallallahu aleyhi və alihi və səlləm bəzilərinin yaşayışına baxanda görürük ki, onlarda tərəzi dəyişir, o dəyişmir. Tərəzi dəyişir, amma o dəyişmir. Misal çəkəcəm sizə. Birinci misalı çəkim. Əbu Zərdən, Peyğəmbər səhabəsi Əbu Zər. İndi bu tez tapdıqlarımdır da, oturub araşdırsaydım biraz dərindən çox şey tapmaq olardı. Əbu Zər nədir? Allahümmə innəl fəqrə əhəbbu iley minəl ğinə və innəl xavfə əhəbb ileyyə minəl əmn. Deməli, fəqir və xovf. Fəqirlik və qorxu. Əbu Zər deyir ki, qorxu mənə daha xoşdur əminamanlıqdan. Allaha xatir qorxuya, yəni Allaha xatir səni qorxudalar. Bu qorxudan gedir söhbət. Başqa qorxudan yox. Allaha xatir qorxu nədir? Allaha xatir cihaddasan, düşmənin sayı çox, silahı sursatı səndən daha yaxşı, səndə nə yaranır? Qorxu yaranır ki, mən burada şəhid olduqdan sonra keçəcəklər, gedəcəklər, başqalarını da qətlə yetirərlər, kəndi, kəsəyi, qızı, gəlini əsir götürərlər. Səndə nə yaranır? Qorxu yaranır. Bu qorxu Allaha xatir olan qorxudur. Əbu Zər deyir ki, qorxu, yəni Allaha xatir qorxu əminamanlıq dönəmindən mənim üçün daha xoşdur. Mən istəyirəm ömrüm, istək mənim olsa, qəza və qədərin qələmi mənim olsa, həyatımı Allah xatirinə olan qorxu ilə keçirərəm. Və həmçinin də fəqirlik misalı. Gəlirik İmam Həsən əleyhissalama. İmam Həsən əleyhissalam buyurur, Allahümmə innə mə təxtaruhu li fəhuvə salihun li. İmam buyurur ki, ya Allah, sən mənim üçün nə seçirsənsə, diqqət eləyin, nə seçirsənsə, nə seçmisənsə, o mənim xeyrimədir. Yəni, tərəzinin gözü oynasın, yaxşı, pis, xeyir, zərər, xeyir, zərər, xeyir, zərər. İmam deyir, məndə bir hal belə neynəməyəcək, dəyişməyəcək. Razılıq budur. Tərəzinin gözü oynayanda insanda hal dəyişikliyi olmasın. Peyğəmbər və Əhl-i Beytinə salavat göndərək. Deməli, İmam Hüseyn əleyhissalam çətin halı üçün razılıq bildirinmi? Bəli. Deməli, İmam Hüseyn əleyhissalam döyüşür Allahın düşmənləri ilə. Elə məqam çatır ki, da atda qala bilmir. Atın tərkində, atın belində qala bilmir. Oradan yıxılır. Yıxılanda belə bir söz deyir. Ləmmə saqata min ə'la fərəsihi fəqalə Allahümmə rudan bi qadaikə. Qəza və qədərindən razıyam, ya Rəbbəl aləmin. Deməli, imam təvəkkül elədi. İmam Allahın qəza və qədərindən razılığını bildirdi və sonuncu, üçüncü mərhələ təslim mərhələsidir. Təslim mərhələsi çox maraqlı və geniş bir mövzudur. Qısa üstündən keçəcəm bunun. Təslim mərhələsi ərəb dilində sin, lam, mim hərflərindən ibarət olan bir kəlmədir. Və bu kəlmənin dərininə gedəndə görürsən ki, qatqısız, eyibsiz, qüsursuz. Məsələn, deyəndə ki, qəlbun səlim. Məsələn, İbrahim əleyhissalamın haqqında Allah Quranda buyurur ki, İbrahimin qəlbi nədir? Səlimdir. Səlim. Səlim nədir? Yəni, İbrahimin qəlbində əyri, batil, Allahı razı salmayan, şirk, küfür, nifaq, həsəd, təkəbbür və heç biri yoxdur. Belə olan təqdirdə o qəlb nə sayılır? Səlim. Deməli, silm, səlam, İslam, müsəlman mənası nədir? Xalis, qatqısız. Qatqısız. Heç bir daxilində rəzilət sifətlərini daşımayan bir varlığa deyərlər müsəlman. Məsələn, peyğəmbərlərin hamısı müsəlmandır. Niyə müsəlmandır? Çünki onların vücudunda heç bir rəzilət sifəti olmayıb. Heç bir rəzilət sifəti nədir? Olmayıb. Bu qısa izah verdim İslam və müsəlman kəlməsinə. İndi gəlirəm fərqə. Birinci nə dedik? Təvəkkül. Sonra dedik razılıq, sonra dedik nə? Təslim olmaq. Deməli, təslim olmağı tapmaq biraz çətindir. Necə çətindir? Onu fərqlə tutmaq olur. Deməli, təvəkküldə sondur. Biraz diqqətli olaq, çünki çətin yeridir. Təvəkküldə mən var. Təvəkküldə mən var. Mən Allaha neynirəm? Təvəkkül eləyirəm. Yəni, təvəkkül zamanı sən vücuduvu görməlisən. Niyə? Niyə görməlisən? Çünki sən acizliyi necə izhar eləyəcəksən əgər yoxsansa? Sən var olmalısan, özünü bir mövcud hesab eləməlisən. Mən olmalıdır, mən varam. O olmalıdır ki, sən acizliyi neynəyəsən, izhar eləyəsən, sonra güvənəsən. Razılıqda da nədir? Mən var, mən. Mən razıyam. Bax, diqqət eləyin, bəyaqları imamın elə bir kəlməsini oxudum, ha. İmam nədir? Allahümmə innəmə təxtaruhu li. Mənim üçün nə seçirsənsə, ya Allah, mən, gör nədir mən? Məni üçün nə seçmisənsə, nə seçirsənsə, mən onunla nəyəm? Razıyam, mən. Yenə də nə? Mən. Əbu Zərin sözündə Allaha xatir qorxu olan əhəb iləyyə, mənə, mənim üçün, mən. Yenə də nədir? Mən var ortada. Amma təslimə gələndə isə orada mən yox olur. Orada nədir? Vücud yox olur. Necə yox olur? Biraz diqqət eləyək. İmam Hüseyin əleyhissalamın Ərəfə gününün duasının mətnində belə bir təslimiyyətə işarə var. Nə deyir? İmam buyurur ki, Mətə qibtə həttə təhtac ilə dəlilin yudillu aleyk. Ya Allah, sən nə vaxt qibtə qaib kəlməsindəndir. Hazır olmamaq, görünməmək, bilinməmək, tanınmamaq. İmam deyir, nə vaxt sən görünməmsən, nə vaxt sən yox olmusan, nə vaxt sənin olmağına dəlilə ehtiyacı var. Diqqət eləyin, imam gör nədir? Nə vaxt sənin vücuduna dəlilə ehtiyacı olub ki, bu dəlilə əsasən Allah var. İmam təəccüblənir bu sözdən ki, nə vaxt belə bir şeyə ehtiyacı ola bilər ki? Əmiyyət aynun la tərəkə aleyha rəqibə. O gözlər kör olsun ki, səni üzərində rəqib görmür. Rəqib, yəni izləyən, nəzarətçi. Kör olsun o gözlər ki, səni üstündə nəzarətçi kimi görməyib. Yəni bu nə deməkdir? Hər halda Allahı imam neynir? Görür. Məsələn, Həzrət Əli əleyhissalamın kəlməsinə baxaq. Həzrət Əli buyurur, Ma rəeytu şeyən illə və rəeytullahə. Deyir, nə gördüm? Onu ilə nədir? Allahı gördüm. Qabləhu, ondan öncə Allahı gördüm. Bə'dəhu, ondan sonra Allahı gördüm. Fəvqəhu, onun üstündə Allahı gördüm. Təhtəhu, onun altında Allahı gördüm. Və fihi, və onun içində Allahı gördüm. Yəni, istiqamət bildirən hər tərəfi imam sayır. Yəni, Allah nəzarətçidir, Allah hər şeyi görür, Allah hər şeyi bilir, Allah məndən uzaq deyil. Bu anlayışı yaşamaq çox çətin bir haldır. Deməli, təslim olmaq üçün sən elə bir bütün o vücudu, ixtiyarını, istəklərini, yəni insan nə vaxtı o mən ortaya gəlir? İstəklər, seçim. O istək və seçim olanda olursan mən. Amma istək və seçim başqasına təhvil veriləndə, məsələn, adi misal verim. Evin satılması üçün birinə nə verirsən? Yox, vəkalət verirsən. O satanda sən narahat olursan, ki, satdı, vəkillik verilmirsən də. Yox, normal insandan gedir söhbət, anormaldan işimiz yoxdur. Tanıdığın, güvəndiyin, etibarlı bir adamdır. Vəkillik verirsənsə, deməli sən nədir, ona güvənirsən də. O sənin malı, mülkü satanda narahat olursan, niyə narahat olmadın? Axı narahat ol da bir seçim elə, bir istəyin olsun, bir filanın olsun. Olmur, niyə? Səndə heç nə dəyişmir, elə bir sən yoxsan. Yoxsan ya varsan? Yoxsan, o var. Və təslim də budur. İradənin, istəyin yoxa çıxması. İmam deyəndə ki, mənim üçün nə seçirsənsə, seçimin nədir, verir ona. Və yaxud nə olursa, orada Allahı görürəm. Allahı görürsə, Allahın əksinə gedəcəkmi? Allahın elədiyinə əks çıxacaqmı? Xeyr, belə bir şeylər olmayacaq. Deməli, bu üç mərhələni keçəndən sonra şəxs nədir? Allahla bağlantısı nədir? Güclü olur. İndi yenə təkrar eləyirəm. Bəzi insanlar var, heç mərhələsi yoxdur. Nə təvəkkülü var, nə rizayəti var, nə təslimi. Bəzi insanlar var ki, bu üçündən biri var və yaxud ikisi var və yaxud üçü var. İndi gəlirəm imamın kəlməsinə, tez-tez oxuyub üstündən keçə bilməyəcəm. Bu qədər yetər, sabahları ardını davam eləyər. Yox, bu keçmək mümkün olmayacaq. Çünki 14 dənə bənd var. O 14 bəndi bir-bir izah eləməliyəm. Bu günlərə alınmayacaq. Qısası, təvəkkül üçün acizlik izhar eləmək lazımdır. O acizlik də həmən bu duanın içindədir. İmam Hüseyn əleyhissalamın dilindən 14 bənddən ibarətdir. Bir-bir onun izahını saxlayaq sabaha. Allaha and verirəm izzət-i cəlalına xatir. Burada cəm olmuş mömin möminatın qəlbində olan xeyir duaları Allah Teala müstəcab eləsin. Bu məclislər şəhid ailələrinin məclisidir, şəhid ailələrinə başsağlığı məclisidir. Bunu da biləsiniz. Əhl-i Beyt məclisləri, xüsusən Məhərrəm məclisləri Azərbaycan şəhidlərinə tutulan yas məclisidir. Şəhidlərimizi biz heç vaxt unutmamalıyıq. Hər il məhərrəmlik olacaq, hər il şəhidlərimizi bu məclislərdə nə eləyəcəyik? Yad eləyəcəyik. Allah Teala şəhidlərimizi qəriqi rəhmət eləsin, vətənimizə əmn-aman qərar versin, ordumuz həmişə müzəffər olsun. Allah Teala İmam Hüseyn əleyhissalamın ziyarətini bu dünyada, şəfaətini axirətdə hamıya qismət eləsin. Allah Teala özü zamana imamının zuhurunu təcil eləsin və onu bizlərdən razı salsın. Duaların qəbul müstəcab olması üçün, məclisimizin Allah dərgahında qəbul olması üçün Peyğəmbərimizə salavat göndərin.